Bu həftə Kanal 13-ün efirində sizin səfirin baxış bucağında bunları görəcəksiniz. 92-ci ildə hakimiyyətə gəldi Xalq Cəbhəsi. Azərbaycan Xalq Cəbhəsinin süqutunun səbəbi nə idi? Bunlar bilmədən, özləri bilmədilər. Xalq Cəbhəsi yarananda kifayət dərəcədə həddindən artıq öz sıralarına səyavuşları buraxdılar. Bəs bu əsrimizin səyavuşları kimlərdir? Necə deyirlər, öz dilini bilməyənlər də, anaları yahudi, erməni, rus, hamısı gəldi, girdilər bu partiyaya. Düşmən Qarabağda meydan oxuyur. Bəs biz nə edirik? Yerindən duran-duran sözün mənə deyir, mən amma idman yarışları keçirirəm. İdman yarışları mənim harama yarayır. Səfirdən deputatlara sərt sözlər. Bu deputatlar niyə səslərini çıxartmır, niyə fövqəladə iclas çağırmırlar? Paşinyanın bəyanatına səfirin münasibəti. Naqorno Qarabağ kəlməsi qutardı artıq, arsaq var. Bizə bundan ölüm daha yaxşıdır ki, Paşinyan gəldi, oturdu Xan kəndində və deyir ki, artıq Qarabağ qutardı, arsaq var. Kanal 13-ə abunə olun və ölkədə baş verən hadisələri sizin səfirin baxış bucağından izləyin. Gecəniz xeyirə qalsın. Əgər yuxunuz gələcəksə, mənim yuxum gəlmir artıq.